demək olar ki, nə əkiblərsə məhv olub və orada sığorta olmayıb, insanların sığortası olmayıb. Bununla da bağlı xəttə qoşmuşuq aqrar sığortanın rəsmisi Əli Əhmədov. Əli müəllim, axşamınız xeyir. Axşamınız xeyir, Rüblə xanım, axşamınız xeyir. Əli müəllim, materiala baxdıq, siz gördünüz Qubanın Rustov kəndindən də həm də materialımız. Orada gördünüz ki, demək olar ki, daha hər şey kəndçinin əlindən çıxıb və sığorta da yoxdur. Nə olacaq, bu insanların başına nə gələcək? Rüblə xanım, təşəkkür edirəm. Belə vacib məsələyə münasibətinizi bildirdi, toxunduğunuza görə bu mövzuya. Bəli, təəssüf ki, son günlər Respublikanın bütün bölgələrində demək olar ki, baş verən hadisələr nəticəsində həm əkin sahələrinə, həm də həyatiyan təsərrüfatlara ziyan dəyibdir. Çox təəssüflə demək istəyirəm ki, vətəndaşın da qeyd elədi ki, onun sığortası yoxdur. Ona görə aqrar sığorta tərəfindən ona hər hansı bir ödəniş edilməsi mümkün deyil. Yəni, qanunvericiliyə görə, aqrar sığorta qaydalarına görə vətəndaşlar öz sahələrini sığorta etdirməlidir ki, onlara sığorta ödənişi verilsin və onların kompensasiyası edilsin. Əlməli, indi bilirəm ki, rayondasınız, bəlkə də indi də, çünki həftəni, keçən həftəni də siz rayonlarda keçirmişsiniz. Harada ziyan dəyib, aqrar sığorta qiymətləndirmə aparır və vəziyyət necədir? Ümumiyyətlə, aqrar sığortanın bu dəqiqə müəyyənləşdirdiyi zərər və aqrar sığortanın ödəyəcəyi məbləq nə qədərdir artıq? Ürvə xanım, indidən bunu demək çox çətindir, çünki zərər qiymətləndirilir, bizə müraciət olunur hadisələr haqqında. Ekspertimiz gedir, onu qiymətləndirir. Buna ilkin qiymətləndirmə deyirlər. Çünki bitim vaxtı daha dəqiq məlum olur ki, sahiyyə nə qədər ziyan dəyibdir. Amma indidən ancaq onu demək olar ki, hadisələrin sayı ötənlə müqayisədə təqribən 2 dəfəyə yaxın artıqdır. Bütün hadisələrin sayı artıqdır. Bu həm təbiətin, havaların belə qeyri-sabit keçməsi ilə bağlıdır. Həm də sığortalanmış fermerlərin sayı artıbdır, ona görədir. Məsələn, keçən il bu vaxt 30 rayonda hadisəmiz olmuşdu, Azərbaycan 30 rayonda hadisəmiz olmuşdu, bizim ekspertlər işləyirdi. İndi 50-dən artıq rayonda bizim hadisəmiz var. Yüzlərlə hadisə aiddir qeyri-taxıl bitkilərinə, yəni meyvə bağlarıdır, digər bitkilərdir, tərəvəzdir, bizim qarpız, günəbaxan, mütüb, demək olar ki, bütün meyvələr üzrə hadisələrimiz var, ekspertlərimiz araşdırılır. Biz indi Zaqatala Qax bölgəsindəyik, hazırda burada bizim ekspertlərimiz işləyir. Sabahlarında fermerlərlə görüşlərimiz var, yenə də ekspertlər işləyəcəkdir. Mən belə başa düşürəm ki, fermerlər artıq daha çox məsuliyyətlə yanaşır, düzdürmü bu sığortaya ki, onların da sığortalanma halları artıb, düzdürmü? Uğur xanım, məsuliyyətlə yanaşmağa başlayıblar, amma fermerlər çox yox, bircə dəfə hesablasalar ki, aqrar sığorta nə qədər sərfəlidir, heç onlara nə bizim, nə də sizin təbliğat aparmağa ehtiyac qalmaz. Təsəvvür edin ki, 1 hektar taxıl sahəsini sığortalamaq məhsuldarlıqdan asılı olaraq 7-8-10 manata başa gəlir. Öz ərazibi sığortalaya bilərsən və bütün bu hallardan qorumaq mümkündür. Bəli. Əli müəllim, təşəkkür edirəm xəttə qoşulduğunuza görə və umud edirəm ki, efirdə də sizi görəcək, ekspert qismində gələcəksiniz bizə. Minnətdaram, böyük iş görürsünüz, yaxşı iş görürsünüz. Təşəkkürlər, Əli müəllim.